Salamlar, mən bugün sizə maksimum test toplusunda ibtidailər üzrə düşən kurikulum suallarının izahını atacağım. Birinci sualda deyir ki, fən müəllimi dərsə başlayanda görür ki, şagirdlərdən birinə stul çatmadığından bir part arxasında 3 nəfər əyləşmişdir. Deməli, texniki cəhətdən problem var, çünki əyani ləvazimatlar yoxdur. Müəllim düşünür ki, bu məsələ sinif rəhbərinə aiddir və bu səbəbdən məktəb rəhbərinə xəbər vermir. Bu zaman ümumi təhsilin təşkilinə dair verilmiş pedaqoji tələblərdən hansının prinsipi pozulub, əlbəttə ki, dəstəkləyici mühitin yaradılması. Çünki dəstəkləyici mühitdə əyani ləvazimatlarda qıtlıq olanda, çatışmazlıq olanda dəstəkləyici mühitə aid olmuş olur. Dəstəkləyici mühit deməli tam formada təmin olunmayıb, ona görə bir səbəndi. İkiyə baxırıq. Şagird riyaziyyatdan mötərizəli mürəkkəb tənlikləri əməllər sırasına uyğun şəkildə həll eləyir. Yəni, hər hansı bir misalı həll eləyirəmsə, tədbiq eləyirəm deməkdir. Yəni, uyğun şəkildə əməllər sırasına əsasən prosedur ardıcılığına reallaşdıramsa, tədbiq edirəm deməkdir. İki baba bəndi. Üçə baxırıq, şagird mətindəki əsas fikirləri müəyyənləşdirmək məqsədi ilə suallar tərtib edir və verilmiş məlumatdan sillogizm qurur. Sillogizm nədir? Yəni, nəticəyə gəlmək. Deməli, suallar tərtib eləyir. Mətindəki əsas fikirləri müəyyənləşdirmə məqsədilə sual tərtib eləyir. Fikir verin. Yəni, burada yeni bir şey yaradıb tərtib eləmir. Oxuduğu bir şeydən nəyəsə tərtib eləyirsə, deməli, bu nəyəsə reallaşdırmış olur, həyata keçirmiş olur və sillogizm qurursa da nəticəyə doğru getmiş olur. Yəni, nəticəyə də mən necə gedə bilərəm? Tədbiq eləyib gedə bilərəm. Ona görə üçümüz baba bəndi. Dördə baxırıq. El-Ervin diaqramına əsasən sual şərəsinin yerinə nə yazılmalıdır? Formal müşahidə var, qeyri-formal müşahidə var. Formal müşahidə o deməkdir ki, yəni mən bir işimi plan əsasında həyata keçirirəm, amma qeyri-formalda plana ehtiyac duyulmur. Yəni, dərs başlayandan qurtarana kimi həyata keçirə bilər. Yəni, əvvəlcədən planlamağa ehtiyac duymuruq. İndi gəlin variantlara baxaq. Xüsusi nəzərdə burada deyir, sual şərəsinin yerinə nə yazılmalıdır? Yəni, ortaq cəhət istəyir bizdən. Xüsusi nəzərdə tutulmuş hallarda müşahidə vərəqlərindən istifadə edilməklə keçirilə bilər. Bu, formal müşahidəyə aiddir. Görün, nə deyir? Xüsusi nəzərdə tutulmuş hallarda müşahidə vərəqlərindən istifadə etməklə, yəni xüsusi nəzərdə tutulmuş hal planlı halda həyata keçirilmə deməkdir. Yəni, əvvəlcədən planlaşdırıb. Bu, formal müşahidədir. Əvvəlcədən müəyyənləşdirilmiş meyarlara əsasən şagirdlərin davranış fəaliyyəti müqayisə edilir. Bu da formaldır. Çünki əvvəlcədən müəyyən olunmuş deyir, planlı şəkildədir. Sonra şagirdlər haqqında informasiya toplanır. Bu ikisində də var. Yəni, ikisində də sonda nəticədə şagirdlər haqqında informasiya əldə olunur. Cavab C bəndidir. Qiymətləndirmə vərəqi olmadan meyarlar əsasında aparılır. Bu qeyri-formaldır. Yəni, əvvəlcədən planlamağa ehtiyac yoxdur, dərs boyu keçirilə bilər, ancaq müəyyən dərslərdə aparıla bilər. Bu, formaldır, çünki planlı şəkildə həyata keçirməlidir. Deməli, formal müşahidə planlıdır, qeyri-formal plansızdır, dərs boyu həyata keçirilə bilər. Cavab C bəndidir, şagirdlər haqqında informasiya toplanılır, hər ikisinə aiddir. Keçək 5-ci sualımıza. 5-ci sualımızda nə deyir bizdən? Bir sıra uşaq birləşməsində ədəbi dilin qrammatik norması pozulubdur. Bu görür xüsusi fikirdir, yoxsa ümumi fikir? Əlbəttə xüsusi. Çünki bir sıra uşaq birləşməsindən danışır. Bir dənə birləşmədən danışır. Bütün Azərbaycan dilindəki birləşmələrdən danışmır. Onda elə danışsa ümumi olardı. Bir fikirdən danışır deyə xüsusidir. Bir sıra uşaqlar birləşməsində uşaq sözü cəmdə işlənməlidir. Deməli ədəbi dilin qrammatik normasına görə bir sıra sayından sonra gələn isimlər cəmdə işləməlidir. Deməli, gələn isimlər bu artıq ümumiyə toxunur. Xüsusidən ümumiyə doğru gedəndə nə oldu? Konkret olur. Bu da induktivdir. Konkret hansındadır? Y bəndindədir. Sonra 6-ya baxaq. Hansı intellektə sahib olanlar səslər və ritmlərlə düşünür? Əlbəttə, səs ritm haradaydı? Musiqidə idi. Musiqi ritmli də. 7-yə baxırıq. Verilənlərə uyğun gələn cəlb olunma növlərini müəyyən edin. Gəlin baxaq. Dərindən öyrənməyə meyilli deyil. Bu strateji uyğunlaşmadı. Strateji uyğunlaşma yox, dərindən öyrənməyə meyilli deyil. Bu, ənənəyə uymaqdır. Sonra, dərsdə xoşa gəlməz davranışlar sərgiləyərək dərsin gedişatına mani olur. Xaosdur. Öyrənməyə qarşı həvəsidir. Dərs zamanı həmişə aktivliyi qoruyur. Bu, yüksək cəlb olunmadı. İndi görək, hansı variant uyğun gəlir. 3-ə yüksək cəlb olunma. Şey, yüksək cavab olunmada C, D, Y, C ilə Y-ni çıxıram. 2-yə də xaos uyğundur. B-ni də çıxıram. C-ni, D-ni çıxıram. Bir dənə A bəndi qalır. Amma A-da xaosla yüksək cavab olunma düzdür. Amma birincisi səhv edir. Strateji uyğunlaşma yox. Nədir?
ənənəyə uymaq olsa daha məqsədə uyğun olardı. Yəni A bəndin götürün, amma birinci söz, yəni strateji uyğunlaşma yanlışdır. O ənənəyə uymaq olsa düzgün götürərdik. Sonra 8-ə baxırıq. Fən daxili üfüqi inteqrasiya müəllimdən nəyi tələb edir? Fən daxili nədir? Bir dənə şaqülü xətt götürün, üfüqi yox. Yəni stolpa. Stolpadan elə bir aşağısında birinci sinif. Birinci siniflər 1-dən 10-a keçir. İkinci sinif 1-dən 100-ə, üçüncü sinif 1-dən 1-ə, dördüncü sinif milyon, trilyon. Yəni belə-belə-belə-belə artır. Yəni məzmun xətləri üzrə. Əsaflı, o şaqülü inteqrasiyadır. Mən üzrü sən çaşdım. O şaqülü inteqrasiyadır. Şaqülü inteqrasiya 1-ci sinifdən 10-cu sinifə qədər, 11-ci sinifə qədər şaqülü inteqrasiyada pillə-pillə, yəni arta-arta gedir. O siniflər arasındadır. Şaqülü inteqrasiya siniflər arasında əlaqə oldu. Amma üfüqi inteqrasiya məzmun xətlər arasında əlaqə oldu. Məzmun xətləri də nədir? Məsələn, oxu-yazı. Azərbaycan dilində oxu-yazı eyni anda bir neçə dənə məzmun xəttindən istifadə edə bilərəm. Yəni məzmun xətləri arasında əlaqə qururamsa, bu üfüqi inteqrasiya sayılmış olur. Amma məsələn, dediyim kimi, siniflər arasında, məsələn, A bəndinə baxın, eyni fəndə müxtəlif siniflərdə keçilən mövzular, bu artıq şaquli inteqrasiya aiddir. Siniflər arasında olanda şaqulidir, məzmun xətlər arasında olanda üfüqidir. Bunu yaddan çıxartmayaq. Sonra 9-cu sualımıza keçirik. 9-da nə istəyir bizdən? Bu, beyin həmləsinin bir növüdür. Beyin həmləsində olduğu kimi, burada da müxtəlif fikirlər toplanır. İzahat, dəyərləndirmə, suallara icazə verin. Bu, əlbəttə, dəyərmi masadadır. Çünki heç bir variantdakılardan variantdakılar ona uyğun gəlmir. Dəyərmi masada keçirilir. Təlim üsullarının içində, yəni bu haqda məlumatlar var. Yəni burada izahat falan heç nə olmursa, beyin həmləsi üsullarını ilə baxanda tapmaq olur. Zigzagı, obrazlar xəritəsi, Ehlers-Danlos, Sinquevein haqqında ətraflı bilirik. Ehlers-Danlos ortaq cəhətli, Sinquevein lakonikliyi göstərir. Yəni, burada dərmi masanı götürürük. Ona baxırıq. Zehni inkişafın və xarakterin hansı mərhələsində uşaqlar qavramaya əsaslanaraq ideyalarını formalaşdırır? Zehni inkişafın və xarakterin hansı mərhələsində uşaqlar qavramaya əsaslanaraq ideyalarını formalaşdırır? İdeyalar hələ formalaşır, deyir. Demir ki, özü irəli sürür. Bu, ilkin əməldir. Yəni, hələ təzə başlayıb. Özünə yönəlmə mərhələsində özünü mərkəzdə hiss eləməsini nəzərdə tutur. Özünü mərkəzdə görməsini. 10B-dir. 11-ə baxırıq. Biri qapalı sual deyil. Dəniz kənarına qaçan Alabaş əsərində 7 yaşlı nəvəsinin yaşanması naminə gecə hamını yuxuya verir, fədakarlıq edib özünü dənizə atan babanın adı nədir? Bu konkretdir. Müəllim bu sualı verir. Əgər bu uşaqdan alacağı cavabı əvvəlcədən özü bilirsə, bu qapalıdır. Yox, əvvəlcədən bilmirsə, bu açıq sualdır. Sonra, havanın çirklənməsinin qarşısını almaq üçün təklif olunan planda hansı dəyişikliklər edərdiniz? Bu, açıq sualdır. Çünki müəllim bilmir uşaqlar hansı cavabı verir. C bəndinə baxırıq. Çingiz Aytmatovun məhəbbət mövzusunda olan bu əsərinin əsas qəhrəmanı Danyar adlı bir gəncdir. Yəni, bunu uşaqlara verirsə, konkret bilir ki, hansı cavab verəcək. Bu, qapalıdır. Çingiz Aytmatovun ilk yazdığı hekayə hansıdır? Bu da konkret sualdır. Müəllim bilir hansı uşaqlar cavab verəcək. Nə üçün Lev Tolstoyun Anna Karenina əsəri müasir mövzuda yazılan roman hesab edilir? Yəni, bunda bir səbəbi var, bunda bir nüans göstərilə bilər. Yəni, konkret orada bir səbəb var. Müəllim bilir ki, o səbəb nədir? Uşaqlara o sual verir ki, ondan o cavabı alsın. Amma B bəndində deyir, hansı dəyişikliyə edədir? O qədər dəyişiklik olar ki, bilmir axı konkret uşaqlar hansı cavabı verə bilər. Ona görə 11B-dir. 12-yə baxırıq. Niyə səhv edirsən? Sən səhv edəndən sonra o biri şagirdlərə nə deyək deyəndə şagirdə hansı düşüncə olur? Əlbəttə qapalı uşaq özünə sıxılır, geri çəkilir, irəliyə doğru addım atmağa tərəddüd edir. 13-ə baxaq. Mənim sevdiyim sual tipi, sübut olmadıqda mühakiməsini kənara qoyur. Bu, əlbəttə ki, sübut, argument, əsaslandırma nədədir? Tənqidi təfəkkürdür, deməli, bir səhvdir, biri çıxırıq. Sonra müxtəlif baxışları təhrif etmədən təqdim edə bilir. Bu, tənqidi təfəkkürdür, yəni olduğu kimi hər şey, belə deyim də, quşu göydə vurur, hər şeyi yaxşı bilir. Ona görə ki, düzdür. Müsbət və mənfi tərəfləri nəzərə alaraq qərar qəbul etməyi tələb edib. Məntiqi təfəkkürdür. Doğru fikirdir, amma yanlışdadır. Müsbət və mənfi tərəfləri nəzərə alaraq qərar qəbul etməyi tələb edir. Doğru amma yanlışdadır deyir, seçmirik. Qərar qəbul edir, deyir. Yəni, mənfi müsbət başa düşür, qərar qəbul edir. Amma mənfi müsbəti əsaslandırsa, tənqid olardı. Sonra, əşyalar arasında fərqli cəhətləri tapır. Fərqli cəhətləri tapırsa, bu məntiqi təfəkkürdür. Amma burada yanlış yazılıb, tənqidi təfəkkür yazılıb. Yanlışı, yanlış cavabı, yanlışın
altında yazıbsa, fikir verin, yanlış çərkəsində yazıbsa, deməli bu cavab doğru gedir. Cavab 2-4. Yanlış cavabı, yanlış qrafasının altında yazıbsa, deməli bu doğrudur. 2-4-dür cavab. Baba bəndi. Sonra 14-ə baxıram. Birinci hökm Xosrov Şirin ilk mənzum romandır. Bu, xüsusi fikirdir. Yəni, ümumi fikir deyil. Yəni, qısa, konkret fikirdir. Xüsusidir. Sonra, bu əsər 13-cü əsrdə yazılıb. Bu da xüsusi. Deməli, ilk mənzum roman 12-ci əsrdə yazılıbdır. İlk mənzum roman. Yəni, ilk mənzum roman hansı ola bilər? Bu, ümumi fikirdir. Bilmirik hansı ola bilər. Yəni, xüsusidən ümumiyə doğru getdi. Əgər adını çəkirsə, bu xüsusidir. Adını çəkmirsə, bu ümumiyyətlə mənzum roman qədər ola bilər ki, o ümumi fikir. Xüsusidən ümumiyyə doğru gedirsə, bu induksiyadır, konkretdir. Konkret də əsaslı mühakimə deməkdir. Konkretin digər adı əsaslı mühakimədir. Ona görə A bəndi. Sonra 15-ə baxıram. 15-də deyir, Azərbaycan Respublikasında tətbiq olunan təsir formalarına daxildir. Burada formal dövlət təhsil sənədinin verilməsindən başa çatır, düzdür. Qeyri-formal təhsil müxtəlif kurslarda, dərnəklərdə, fərdi məşğələlərdə əldə edilən və dövlət təhsil sənədinin verilməsi ilə müşahidə olunmayan təhsil formasıdır. Bu da düzdür. İnformal özünü təhsil yolu ilə biliklərə yiyələnmə formasıdır. Düzdür. Formal təhsilin təşkili qaydaları müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilir. Düzdür. Distant elektron vasitələrin köməyi ilə məsafədən icra edilən təhsil alma forması. Təhsil forması yox. Təhsil alma forması ona görə yevəndir. 16-ya baxaq, verilmiş sözlərdən hansı feildən düzəlmiş mücərrəd mənalı isimdir? Bu, hansı biliyə aiddir? Verilmiş sözlərdən, baxın, verilmiş söz. Hər bir söz özlüyündə deklarativ bilikdir. Və bu sözlərdən deyir, hansı feildən düzəlmiş mücərrəd mənalı isimdir? Sən bu verilmiş deklarativ bilikləri əlaqələndirirsənsə, onda nə olmuş olur? Yeni biliyə əldə edirsən. Bu da konseptual bilik olur. Cavab C bəndi. 17-yə baxaq, yenə mən xoşladığım. Fakt və hadisələr fərqli şəkildə təqdim edir. Fərqli şəkildə təqdim edəmsə, deməli, mən yaradıcı yanaşıram, yaratmaqdır. Bir səhv gedibdir, doğru nota yazsa da səhvdir, seçmirik bunu. Məlumatları tanıyır, xatırlamağa aid ki, düzdür, doğrudur, bəli. Gəlin, keçək yanlışa. İsmin hallarını sadalayır, anlamaqdır. Xeyr, ismin hallarını sadalayıramsa, yadımda qalıb ki, sadalayıram. Yadda saxlamaq xatırlamadır. Yanlışdır. Və yanlış da yanlışın cərgəsində verilib. Ona görə bunu düz götürəm. Cavab 2-3-dür, B bəndi. 4-ə baxa, öyrəndiklərindən istifadə edərək tapşırığı həll edir. Tədbiq etmək. Bəli, doğrudur, amma yanlış da verilib deyib, bunu seçə bilmərəm. Əgər bu da yanlış olsaydı, yanlış da olduğuna görə bunu da düz seçə bilərdim. Amma doğru fikirdir, amma yanlış da verilib deyib, seçmirəm. 17 B-di. Sonra 18-ə baxaq. 18-də deyir ki, hansı təlim nəticəsi düzgün formalaşdırılmamışdır? Dinlədiyi fikrə münasibət bildirir. Bəli. Bu olar. Dinlədiyi fikrə münasibət bildirir. Sonra şərh eləyir, səcələndirir. Hə, formalaşdırılmamışdır deyir. Biz bilirik ki, öyrənmək, bacarmaq, eşitmək, görmək, bu cür ölçülməyən feillər, taksonomiyanın cədvəlində olmayan feillər təlim nəticəsi o xəbəri kimi çıxış eləyə bilməz. İsmin hal şəkillərini öyrənir. Öyrənir sözü ölçülmür. Ona görə cavab B bəndidir. Məsələn, dinlədiyi fikrə münasibət bildirir. Kim şagird bu olar? Tarix şəxsiyyətlərinin fəaliyyətini şərh edir. Kim şagird olar? Əsərdəki obrazları səciyyələndirir, şagird eləyir bunu da. Məsələ həllində səmərəli üsuldan istifadə edir, şagird eləyir. Yəni təlim nəticəsini görəndə gözünüzün qarşısına şagird gəlsin. Şagird həyata keçirir. Müəllim heç bir iş görmür burada və ismin hal şəkillərini öyrənir. Bu da şagirdə aid olan bir şeydir. Ancaq ölçülmür. Öyrənmək, bacarmaq, görmək, eşitmək, hiss etmək. Yəni bu cür feillər təlim nəticəsinin kimi çıxış eləmir. 18 B bəndidir. 19-a baxaq. Alt standartların funksiyalarını onların təsviri ilə uyğunlaşdırın. Gəlin uyğunlaşdıraq. Təlim məqsədlərinin dəqiq müəyyən olunması üçün etibarlı zəmin yaradır. Etibarlı zəmin yaradır. Təlim strategiyalarının düzgün seçilməsində mühüm rol oynayır. Təlimin məzmununun davamlı inkişafını təmin eləyir. Təlimdə inteqrativliyi təmin eləyir. İndi baxaq görə hansılardır. Şagirdlərin bilik və bacarıqlarına qoyulmuş dövlət tələbinin səviyyəsi sinifdən sinifə keçdikcə daha da dərinləşir. Bu, davamlı inkişafdır. Çünki davamlı inkişaf elədikcə mən avtomatik, belə deyim də, sinifdən sinifə keçdikcə mövzular necə dərinləşirsə, təlimin məzmunu da davamlı inkişafı da ondan təmin olunmuş olur. Ona görə 4A-dır. Elə 4A olan elə dadaş bəndidir. O billərə gəlin baxaq. Təlimdə dərsin necə təşkil olunacağına aydınlıq
gətirir. Deməli mən təlim strategiyamı düzgün qursam, mən bilərəm ki, necə təşkil, yəni aydın belə deyim də, düzgün təşkil olunmuş olar. Təlim strategiyamı düzgün seçsəm, dərsim də düzgün təşkil olunar. Ona görə 2B-dir. Sonra 3-ə baxırıq. 3-də nədir? Təlimdə inteqrativliyi təmin edir. Dərs zamanı ayrı-ayrı fənlərdəki mövzuları əlaqələndirmə. İnteqrasiya biz demişdik nədir? Əlaqələndirmə. 3C-dir. Bir ad avtomatik D düşür. Dərs üçün təlim nəticələrinin düzgün qoyulmasına imkan yaradır. O da etibarlı zəmin olanda təlim məqsədlərimi dəqiq müəyyən etdikdə bu dərs üçün təlim nəticələrini düzgün qoya bilirik. Bir də D-dir. Cavab dadaş bəndi. Və nəhayət 20-yə baxırıq. Mən ana dili fənnini çox sevirəm. Qaydaları bilirəm, bildiklərimi testdə tətbiq edirəm, amma bildiklərimi ümumiləşdirə bilmirəm. Deməli, bu insan, bu şagird özünün səhvini düzünü tuta bilir, öz-özünə tənqidin yanaşa bilir. Deməli, bu tənqidi təfəkkürün inkişaf elədiyini göstərir. 20-də A-dır. Bu qədər, uğurlar.